Əziz bacı qardaşlarım, hamınıza minnətdaram. Mənə dəstəklədiyinizə görə yaxşı ki, sizin kimi azərbaycanlılar var, türk evladları var. Hamınıza tək-tək minnətdaram. Allah sizi bizə çox görməsin. Sağ olun. Mübariz Məsimov ev dustaqlığına buraxıldıqdan sonra özünün rəsmi sosial media hesablarından birində onun azadlığı üçün çalışan hər kəsə öz təşəkkürünü bildirib və sevənlərinə salamlarını çatdırıb. Əziz bacı qardaşlarım, hamınıza minnətdaram. Mənə dəstəkləyinizə görə yaxşı ki, sizin kimi azərbaycanlılar var, türk evladları var. Hamınıza tək-tək minnətdaram. Allah sizi bizə çox görməsin. Sağ olun.